Baş sponsor Rio kokteylleri. Sponsorlar Oba Marketler Şebekesi. Milli Dad Xemir Məhsulları. Biş Düşü təqdim edir. Canınızı heç birisini tanımıyorum, adlarını da heç bilmirəm. O biri var ya, bir tane o, belə durur, belə. Ha, o nədir, nə səbəbi, nə ilə gəlirdi onun baxayı? Yavər. Yavər. Belə eləyir, iş görürlər, bu nədir? Ha, qardaş, belə eləməyə lazımdır, belə eləməyə lazımdır. Sən kimə nəyi göstərsən? Kimə nəyi sübut eləmək istəyirsən? Bəli, şəxsən mən bir dənə yeməyi pişirəm, yavər 5 barmağının 5-ində yavər. Bəli. Mən özüm aldım. Çünki, qardaş, biz illərimizi vermişik. Biz illərin sənətkarıyıq. Bəli. Bax, canım için deyirəm, baba, bu sözü mən deyirəm. Bəli. Əgər bu kişi var, ha, yavərdən yaxşı yemək pişirməsə bara, mən onu öz əlimlə qoyarım qazanda qaynamağa. Utanmırsınız, siz mənim damcan danışdınız. Hı? Deyirsiniz ki, mən belə yeməsin. Yeməyə pişirməsən, bilmirsən, mən sənə qazına salaram. Qaşınırsınız siz. Biraz belə kürəyim qaşınır. Yox, elə qaşınmaq yox, sən belə qaşınırsan, mail işsən, eləmi? Yox, yox. Mən öz əsas səni salacam qazana, bax, sən var, ha. Yox, mən bu dediyim. Mən damcan danışdınız ki, yeməyə belə. Sən aparacam ora, yeməyə pişirə bilməsən, əgər. Bəli. Salacam qazanda qaynayasın. Yox, mən qazanım. Sənin öz bakından oldu, sən dedin də qazanım. Sən dedin, gəl reklam elə, özümüzü reklam elə. Mən saxlayayım, bir dəqiqə saxlayayım. Tava gəlin, görüm damcan. Görüm, ətə yemək pişirsin, gəl görüm. Əgər pişirəmədən, sənə salacam qazanda. Gəl. Bunu sal, mən qazana yerləşərəm. Aynı, sən görüm, mən ətə salıram qazana, deyəm. Mən sizə deyim ki, açığı bu ideya ilə Abbasdan gəldi. Dedi ki, gəl o məşhur aşbazlara söz ataq, qalmaqal yaradam, gündəmə gələk. O olmur, o müğənlərin arasında, məsələn, Aygünlə Röya qalmaqal eləyirlər, gündəmə gəlirlər. Bak, belə bir şey eləmək istəyirdi, o da alınmadı. Ortada mən zülüm çəkdim. Həyəcandan mən ölürəm, Əş, yalan deyil, gözünün içinə qədər yalan deyil. Kesən ləfə, o boydana Rusiyanın məşhur aşbazı, kulinariyanın banisi, Allah bu qoca haqqında bir sünə deyil. Deyil ki, mən kartoşka qızarmasını, adi kartoşka qızarmasını ya, Allah bu qocabadan yaxşı bilir. Gör nə deyib, ay ki, o boydana kulinariyanın banisinə. Xoş gördük sizi, yemək bişirməyi sevənlər, bağda manqalı xodlayıb, bişdüşü gözləyənlər, ağzının dadını bilənlər. Hər hafta olduğu kimi yenə də görüşünüzə gəldik. Bəli, bəli, görüşünüzə gəldik. Demək olar ki, bizə hər gün saysız-hesabsız məktublar daxil olmaqdadır. Demək, balaca elsəvər Suraxanda yazıb ki, düz 4 həftədir sizin gelişi izləyirəm, 4 həftədə sizin gelişə baxıram, məktəbə gedmirəm. Niyə gedir? Tarı, sən deyən, nə olub? Sən nə olub, veriş başlayan kimi nə olub sənə? Niyə? Nə oldu sənə? Elsəvər yazıb da, burayı gör... Ki, bizim veriş bazar günü gedir, bazar günü məktəb var. Yığışdır, yığışdır. Və sonda o niyə məktəbə gedməsin? İndi başladığı bu aləmi qatdı bir... Bazar günü... Tar. Yazıb onu dedim, bə özümdən demədim ki, səhər yazıb da. İnternet dövrüdür, WhatsApp, Instagram. Dənəm bizə, bax, dənəm bizə WhatsApp-da tez-tez yazır ki, sizin yeməkdə xoşum gəlirsin verilişdən. Yox, mən nömrəmi bilmir deyə o mənə yazmayıb ola bilsin. Mən nömrəmi verərəm, özümə yazarım. Əl-qələ, özümə yazarım. Tamaşaslar bizi gözləyir, tamaşaslar bizi gözləyir. Bəli. Yenə də Bişdüş meydanındayıq. Bəli. Sağımızda tanınmış aşbaz Yavər usta və solda da Yavər ustanın hər zaman baxıb izlədiyi... Qazan qaynır. Qazan qaynır. Qazan problem deyə o qazan. Getirdiyi deməli onu qurban oranda. Sənətkarlar Firuz usta və Abbas usta. Bəli, beləliklə, Rio kokteyllərinin baş sponsorluğu ilə Bişdüş başladı! Xoş
şişirdi sizi? Necəsiz Yavar usta? Yavar usta deyim ki, maşallah olsun. Aşbazdan çox iştangı soxşir ha. Sən bir dənə qoysa sənin ağzının üstünə, inan çənən çıxar. Bildim indi o mənə niyə vursun yumruğu ki? Sənə vursun dələ də. Mən niyə vursun? Məndə onun şey var da, hədir hörməti var da, indi səni tanımır. Bayaq onun dalınca danışan sən dördün, indi başa düşdün. Sən danışdın onun dalınca. Mən danışdım onun dalınca. Sən mənə qızışdın. Mən danışdım qazan qaynarda bilirsən. O qazan yaxşı, yaxşı. Yaxşı. Yavarsa, bugün ne niyetiyiz, ne pişireceği bir tamaşasılarımıza diye Bişdüşü izleyenler. Çünkü hamı oturup bu dakika gözleyir ki Bişdüşü'de bu günleri ne pişireceğiler. Tamaşasılarımızı salamlayıram. Ve bizim TikTok, Instagram izleyicimizi salamlayıram. Bu günlerim hemşire olduğu kimi bir eşek ile yakın bir tane böyle bak. Kuzunu bitirelim. Hmm. Möhteşem tendirde hazırlayacağım. Təndirdə bunu, bütöy quzunu. Bütöy quzunu. Neçə alıb görəsən, hə? Bütöy quzunu qəşəng. Bax, bu qayda quyruğu taxacaq buradan. Aha. Bunu bütöy salacağım təndirə. Bütöv. Bütöv. Təndirdə, bax, quyruq üstündən axacaq belə. Qıpqırmızı qızardacam bunu. Bunu sonra qızarıb təndirdən çıxardacam. Usta, bax, təndirdən çıxardım burada stop. Aha. Deyirəm ki, bəlkə onun böyrünə ayfir usta. Bəli. Belə təklif kimi də, indi biz sənətkarlar olaraq, sənətkar kimi deyirəm təklif verək də, şey, efirdə idi, onun öyrək üzrü sayxayış edin. Onun qazanınıza qaynayır da qazan bilirsən. O qazan bizim başımıza bəla olacaq axırda, 10 dəfə deyib bayaqdan o qazan. Asıqlar kəs. Məsləhət kimi deyirik ki, onun yanında belə qəşəyə bəlkə qarnir, düyüb. O ərəblərdə görmüşəm, mecməyin içində düyüb, bütöv qoyunu qoyurlar ortalığa. Bir dəyən parçalama parçalayırlar. Bu tamaşa düyüsündən. Bəli. Bu günlərim qəşəng. Aha. Siz deyirsiniz, mən o şüütlə qəşəng plovunu hazırlayaram, nehrə yağıyım. Bəh, bəh. Deyim ki, usta, üzr istəyirəm. Bu tamaşa düyüsü ki var, dən-dən, 10 metrədən iyini hiss edirsən. Bəli. İndi onu tamaşa düyüsündə nehrə yağıyla qəşəng qoyuram. Yavar usta, amma mən sənə bir yağ təklif eləyirəm. Bəh, bəh, bəh. Miyad yağı. 100% qarğıdalı yağıdır, 100% özü İtaliya məhsulu. İndi biz onda bunu yoxlayaq bu yağla. Mütləq, mütləq ki bu yağla tam ətədir. Amma nehrə yağına yaxşı olur. Bu yağı bilmədim. Bu yağla laf. İndi biz bunu qəşəng yoxlayırıq. Gətirib babilə balmasın içinə. Vay vay vay. Bunu da doğrayıb yığırıq qırağı ilə. Gətirdik görək bu nə göstərir də burada. Görək. Dünya da ağlayacaq bu arışdı. Bunu da bir elə keçək. Belə. Biz də deyək. Elə də, elə deyir, elə, elə də. Mənə baxın. Gələ qazana girək. Bizim də özümüzün gesti olsun da, bu nədir axı? Bəh, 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 bəh. İndi keçək əsas məsələyə. Yavar usta. Biz nə pişirəcəyik onu deyək. Bugün biz, Yavar usta, sənə bir sual vermək istəyirəm, tap görüm, mən nə pişirəcəm? Ancaq qeyri-adi şeyləri xoşlayır da, qeyri-adi yeməkləri pişirir. Özü də bilirsiniz necə, qeyri-adi adamdır. Təsəbbürən özü 7 aylıqda dünyaya gəlmiş adamdır. Qeyri-adi. 6 aylıqda. 6 aylıqında. Yavar usta, sənə ipucu verim, təxmini tap görək bu nədir? Nə? O yeməyi soyuq da yiyə bilərsən, isti də yiyə bilərsən. Bax, görəsən nədir o? Dünyada çox məşhur bir yeməkdir. Dünyada özdə, hə? Elə bil ki, üstünə mayonez də əlavə eləndə biraz dadı qəşəng olur. Aha. Zövqə görə də it burnu vura bilərsən, vurmaya da bilərsən. Aha. Elə bir interesli bir maravə. Haranın yeməkdir o? Çin yeməkdir, çin. Çin yeməkdir, ha? Çin yeməkdir. Tap görüm nədir o, ayıya var bizdə. Yaxşı, özüm deyirəm. Özüm deyəcəm. Borş. Borş. Sən o borşu çin yeməyi deyəndə elə mən bildim ki, sən ona təpişirəsən. Niyə o? Üzü Ah, mənə bax, sən bəlkə salyarka ilə əzabdan işləyirsən, hə? Niyə salyarka? Sən özünü yoxlatdır da. Hop. Ha, borş ara, çin ara. Bir danışanda bil də nə danışırsan. Qazan qaynayır orada. Borş, borş. Bəli. Borş, Finlandiya yeməkdir. Aaa, Finlandiya, mən, yavar usta. Fil, fil qalsın həmişə yadında, Finlandiya. Mən bunu sushi ilə səhv saldım. Hə. Sushi ilə qarışdırdım, hə, biraz. Mən bildim sənə təpişirəsən. Yo, niyə, yaxşı pişirəcəm. Bunun üçün bizə nə lazım olacaq, yavar usta? Nə lazım olacaq bizdə, usta? Bir vedrə su. Bir vedrə su. Vedrə? Bir yeşik kələm. Kələm. Biraz da elə bir ki, əlavələr eləyəcəm də oyun işin gedişatında. Amma çox maraqlı bir borç alacaq. Olacaq, olacaq. Yaxşı olacaq məncə, yaxşı olacaq. Görə, indi pişirməsəniz, yaxşı sözümüz sözdür, ha, qazan qaynayır. Yox, qazan qaynayır, bəli.
Öpürdüm. Ceylan. Başlayalım, biz de başlayalım. Biz de başlayalım yavaş yavaş. Bəli. Pirir usta, biz ərzaqlarımızı həmişə hardan alırıq? Qənaətin məkanı hər məhlədə olan... Oba Marketdən. O, Firuz, hara belə? Obaya gedirəm. Obaya getsən? Hə. Get, qardaş, get. Onsuz da yaşlanırıq, Firuz. Elə bir gün hamımızın yolu obamıza olacaq. Sən nə dəyirsən, kişi? Ha? Mən məhlədəki oba marketi deyirəm. Qənaətin məkanı ucuz və keyfiyyətli. Ha. Gəl alınca. Ha, gəlin də. Taş bu obadan elimizin, obamızın hər yerində ola. Ki var da 1200-dən çox dükkanı var. Haa. Gəl dalımca. Quzunu hazırlayam qəşəng. Quzunu bu qayda açıram. Bunu açandan sonra, baba, bunu bu qayda oynağını açıram. Sonra keçirəm bunun bu bir tərəfinə. Bunu bu qayda açandan sonra, bunu belə açırsan ki, bunun içərizi qəşəng pişmək üçündür. Sonra bunu belə çövürürəm. Ooo, bu qayda ətin içərisini açıram. Bunun quyruq hissəsidir. Quyruğu kəsirəm ki, quyruğu başdan qoyacam. Mən bu quzunu təndirə salacam. Təndir maraqlı çıxır, qıpqırmızı qızarır. Sonra bunları bu qaydada... Quyruğu da... Quyruğu bu qayda taxıram bayırsinə. Buradan bu ətin iç yüzündən salıb, keçirəm buradan və gətirirəm bu qarılqanın üstünə. Quyruğu bu qayda niyə taxıram? Ətin özü yoxsa yağlıdır. Quyruğu ona görə taxıram ki, bu içəri üzü qara tikədir. Görürsün də bunu. Bu içəri üzü qara tikə olduğuna görə quyruğu taxıram ki, üstündən ərsin. Bu qayda da qəşək buna götdük. Bax, belə. Bu nədir? Bax. Bunu yeməmək günahdır, bu dünya da alırdı bu işlərdən. Sonra bu, burası da quyruq olduğuna görə, bunu bu qayda gətirəm burayla belə. Bunu mən bu qayda hazırlayıram. Hazırlayandan sonra görürsünüz də bunu. Bu hissəsini də belə kəsirəm. Bunu belə sallam təndirə, fason. Bax, görürsünüz, quyruq bundan ötərdir ki, quyruq burayla belə əriyib, axır üstündən gəlir. Üstündən gəlir, bu hissə qızarır. Sonra bunun bu yüzündə, görürsünüz də bu yüzündə, boş. Bunun da özü yağlıdır. Salacam bu qayda təndirə, qıpqırmızı qızarır, təndirə çıxardım. Və düyüsü qarnelə də töküləcək ortasına, bunu da düyünün qırağına doğru yığacaq. Bizə bax örgən də, heç olmasa bax örgən. Yavər usta, bu təxmini neçə saatda bişir, bu proses neçə saatda hazır olur? Bu pişmək qaydası bir saatdir. Bir saat? 45 dəqiqə, bir saat. Prosto bunu bu qaydada... Aha. Bax, belə duzluyursan. Elə bizim borçdan eyni vaxtda pişəcək. Borç ondan biraz geç pişəndir. Baş, bax, buna bax. Yavər usta, bəs bunun turşusu necə, axırda vurulur, əvvəl vurulur. Bu, salacam təndirə, təndə qəşək pişəcək, təndən çıxardacam, şiit, turşunu vuracam qıpqırmızı, tamoşa düyüsünün qırağı ilə düzəcəyik belə. Üstü ilə düz, sonra gətəcəm ortaya görəsin məni. Görəm, siz nə qarırsınız? Bu belə şeylər bilən adam deyil. Yox, mən bilirəm. Deyirəm, görəm, mənə düz deyir, düz deməyir. Bax, görəm. Baba. İndi qazan qaynayır da görünmə ağırsız. Hə, yox, biz də başlayırıq da yavaş-yavaş. Kələmi xırda-xırda doğruyaq. Ara, neyini sən kələmi doğruyaq? Başlayaq, kələmi. Borç deyirəm, sənə borç. Borç deyirəm, sənə. Kimə deyirsən, ha, borç? Sənə yox, deyirəm, sənə borç deyirəm də sənə. Borç deyirəm. Nə var? Sənin
neyinsin? Həmir yoğurdan? Tabi. Borcu doğrayacağım da. Demek biz yaver usak neyinirik? Kələmi başlayırıq xırda-xırda doğramağa. Aha. Aha. İndi yaver usta sana bir sual vermeyeyim. De. Deyirəm o, indi kuzeyin sani orada. O biraz belə, bir balaz elə bir belə tembellik elədin. Niye? Niye? Bu koy sənə deyim. Bak məsəl üçün, o kuzu mənimdə olsaydı, mən ondan 5-6 günə yemək pişirəm. Bə, bu burada düzdür. Bəli. Bir o tembel yeməyini olsun. O, bak buğlama eləyərdim ondan. Aha. Salatından cızbüz eləyərdim. Salatından cızbüz. Ayağından başından kəlləpaçı eləyərdim. Bə, bə. Məsələn, ankirkot eləyərdim qabırqalarına. Gör neçədən yemək olur. Gör neçədən yemək olur. Sən buna axırda bax, deyəsən ki, bu yeməlidir, bu ayrıcdır. Pişirə bilərsən, amma indi buna baxarsan sən. Onda heç olmasa onun bir budundan biraz mən tada bilərəm da. Axırda da, axırda. Bu bir də borç bir şeydir burada. Borç. Amma mən sənə deyim bu borçumuz da borç olacaq ha. Görək də indi. Yüksək səviyyədə borç. Amma sözümüz söz daha qazan qaynayır. Qazan neçsə axırda o bizim başımızda bəla olacaq. Mən sənə söz deyirəm. Sən dilimizin belasına düşdün. Dilimizin. Sən dilimin belasına düşdün. Dilmişdi bıçaq gözümə. Kələmi xırda-xırda doğrayırıq. Sonra biz kökü xırda-xırda doğrayacağıq. Hə, buyur, kökü dəyək. İndi də yadına qaldı, da Finlandiya. Yavar usta, mənim məsəl üçün ola bilər ki, mən səni kimi quzunu yaxşı pişirməyə bilərəm, amma mənim pişirdiyim borşa söhbət yox. Ay, sağ ol, bəli. Mən hansı məclisə getmişəm, mənə deyilə ki, anca borş pişirəm. Elə qıpqırmızı borş pişirəm, axırda görəsən də. Axırda görəsən. Nə axırda, axırı gözləmək lazım, usta, axırı gözləmək lazım. Bu borşa pomidor vururlar, vurmurlar, tam onu dəqiq, mən bilmirəm, soğuşmağa da utanıram. Sən bəlkə biləsən. Biləm ki, deyəsən, Finlandlar vururlar pomidor. Nə Finlandları, bir danışmadım ki, bu Finlandiya yeməkdir. Hala, Çin yeməkdir, bu Finlandiya yeməkdir. Finlandlar biraz pomidor xoşlayırlar, hə, düzdür. Tam biraz pomidor vur. Sonra çuğundur, çuğundur da bıraq ki, borşumuz nə olsun, qıp qırmızı olsun, qıp qırmızı. Sasaq, sasaq, bana, bana. Ah! Elə bir nəsə düz olmadı, yoxsa belə olur elə bu? Belə olur, belə olur. Belə olur? Sasaq, sasaq, sasaq. Ay! Şimdi biraz, kök, kök, kök. Şişe. Aha, bir borş gəlir, bir borş gəlir. Bir borş. Dört parmağın, dördün də yala. Yəni, bir parmaq olanı bəzi. Beş parmağın, beşin də yala. Bunu da xırda-xırda baba, böyle xırda-xırda doğrayırıq. Üstünə doğrayırıq. Ha. Sonra balaza bura mixay əlavə edirik. Mixaydır o. Nədir bu yarpağın adı? Heyva yarpağı. Heyva yarpağı. Azda heyva yarpağından da. Heyva yarpağından da əlavə edirik. Əlavə edirik. Üstünü soyuram, əlbəttə üstünü soymamışam. Elə şey olar. Mənə bax, bundan belə qərbə yiyək. Ha. Bu kesin defa hamamda senin kürəyini çırptığım o yarpağı da odur da, o fərqi nədir ki, o belə də eləmək olur, belə də eləmək olur. Abi deyirəm axı, ara bundan hamam iyi gəlir. Bunu niyə etmişsən bura? Onunla bir şey edəcəyik borçu. Aşı, o əlavə elə də, bir balaz əlavə eləmək lazımdır da. Borçumuz qırmızı olsun deyə. Love, Loris. Ay, sən. Çoğundurumuzu da əlavə eləyirik. Çoğundurumuzu da əlavə eləyəndən sonra, ay, Kətosunu bir balacaq. Aha. Belə qalacaq. Bu əlləri nə qızardı? Aha. Aşağı. Biraz yağ əlavə edirik. Şəhmiyyat yağından əlavə edirik. Bəh, bəh, bu yağdan biz bu borç nə bişəcək? Arzasını oxuyam deyən. Bəh, bəh, bəh. Bəh, səlam. Bəhsi. Aha. Biraz pomidoru əlavə edirik ki, borçumuz biraz laf dadlı olsun. Belə qıraqlarına qoyaq. Aha, sən yerin olsaydın, oradan soğan da vurardım, amma ev yox, keçdi. Soğan, soğanımız da var. Ya da vur, hə. Aha. Nə oldu? Kəsmişdim. Ver. Bax, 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 soğan da əlavə elədi. Biz bunu aparaq, qoyaq bura. Gözlər qapağımızı da qoyaq, qapağımızı qoyaq. Ha, qoy. Vəssalam. Bizim bu möhtəşəm borçumuz, Qoy yavaş yavaş, öz aramı ilə bişsin. Bəli. Hə, nümunu bu qayda aparıram təndirə, götürəm indi aparıram təndirə, qəşək, salam təndirə. Təndirə pişəcək, qıpqırmızı olacaq. Ondan sonra götürüb gəlirəm bura, ki, düğünün üstü ilə ləyəqli bir iş görəm. İndi mən bunu götürüb gedirəm təndirə. Təndirə. Biz də gedək, məncə biz də gedək, baxaq, görək, nə var, nə yoxdur. Biz də gedək, baxaq, ha, gedək, baxaq da, görək, bu gənz
Təndirin yanına. Bak, indi. Bak, bu qayda da görürsən bunu. Aha. Qarmaq bu qayda da girir bura. Burada da bir qarmaq çıxır. Sonra bunu gətiririk. Baba baba belə. Bunu bura sən niyə taxıram? Bunu ona görə bura taxıram ki bu qayda dursun. Boş, boş, boş. Vay vay. Buna bak. Görürsən bunu. Ay canay. Ay buna bak tərpənmiş. Ya varsa bu olacak göp kırmızı. Ha, indi bunu bu qaydada sallıq təndirə. Baş, baş, baş. Baba bak görürsən keçdi təndirə bak. Bak indi bunu bu qaydada açılır. Baba bak belə. Sən onu saxla görürüm mü orada? Saxla. Siz çox danışırsınız. Yo belə bu əslində çox danışan. Ha, bu belə görürəm çox danışırsınız. Ha, bunu keçəcəyəm. Gördünüz bunu. Aha. Bu belə eləyəndən sonra bu boş dövrək. Sən gör boş nə olacaq da? Yəni boşu gözləyə görə nə olacaq? Boşdur. Sözümü söz daha qazan qaynayır. Hə, qazan gələr ha gördün. Bunu yox. Yox. Bunu bu qaydada bax açırıq. Oradan belə tut. Ay yaxşı. Yanar bu. Yanmaz. Yadınıza gələ qabaqlar bu təndirdəki çörək sap pişəndə qramı belə basdırıb böyük test keçirdilər üstünə. İndi biz bu günləri quzunu bu qaydada salıb, faliqanı ona görə sallıq bırakıb. Burada faliqada par şəkili içərisində yaranır. Çistidə axı, par şəkili yarananda ət başlayır birinci bozarmağa. Bozarandan sonra ət sulanır axı, başlayır pişməyə. Ondan sonra çörlü qızarmağa. Qıpqırmızı qızarır. Qırmızı qızarandan sonra düyünü də qəşə tökəcək yortuya. Bunu da belə qırıb düyünün qırağı ilə. Gör nədir də bu. Bu şey dünya dağılır burada. Yavarsa, bəs bu borşu təndirdə pişirmək olar. Ha, sən dəlisən, təndir boş pişirər. Ha, sən niyə belə gizlisən? Ha, bu quzudur. Bu quzu pişir təndirdə. Bu səni yumurdu. Yum var, gün hanı. Virus. Yox, yox, virus. Yox, yox, çürür. Sən bir dənə üzrəsin. Sən bir dənə gəl. Səndən sözüm var. Aha, borş qalıb orada. Ha, bir dənə borşumuza baxaq. Gedin, mən sizə kim olacaq? Gedin siz. Nə olur? Əkizi sən mənə. Ki, vəziyyət ağırdır, sən xəbərin var, bildiyindən də ağırdır. Bu yavar üstə var, axırda başımıza oyun əsəcək. Nə təklif edirsən, nəyinə mək lazımdır? Bir dənə yaxşı ideya gəlib ağrıma. Nə? Deyirsən, sən belə, mən yavar üstənin başını qatıram, orada. Sən yavaş öfkər bura təndirdən quzunu çıxar, yerinə bir dənə toyuq brol et. Keçir, qoy ora, qoy gəlib təndirə sana görsün ki, qoyun büzü ki, yaxşı, ideya gəlir. Mənə bax, qorxuram. Nədən qorxsun? Qorxma. Qorxuram. Qorxma. Biraz yekədə idmançıdır o, görmürsən? Şey eləmə, gördü ki, vəziyyət ağırdır. Şey deyərik, qaçarıq. Yaxşı? Qaçarıq? Həsən, narahat olma. Hə, sən ürəklə oqlan, sən yedirəm. Yedirəm, qorxdur. Yeri daha da. Qorxma da, yavaş yavaş da. Dedim, toyuğu götürüm, yerinə qoyun qoyun. Ayşı, qoyun, ara, qoyunu götürsən, yerinə toyuğu qoyun. Toyuğu götürüm, qoyun qoyuram, bildim. Toyuğu götürüm, qoyunu qoyum, toyuğu götürüm. Bildim. Ara, bu toyuğu götürüm, təzən qoyun qoyacaq ora. Yeməyimiz bişənə qədər bir dənə icazə ver, mənə güvən. Qəşək bir dənə dürmək hazırlayayım. Hazırla görək. Ah, bax, bax, buna bax, usta, bax. Bax, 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 buna bax, buna bax, buna bax, buna bax. Qəşək, buna bax. Ah, bunun beləlisinə, belə. Duzunu da vururam. Dürməyi nə ilə hazırlayacaq? Milli dadın pəhriz lavaşı ilə. Usta, yəqin sən də pəhriz lavaşı yiyəcəksən. Mənim qara lavaşdan xoşum gəlir. Bəh, bəh, mən deyirəm. Amma sənə deyim ki, milli dadın çeşidləri çoxdur ya. Pəhriz lavaşı var, ağ lavaş var, dönər lavaşı var, saz lavaşı var, əriş də var. Çeşidlər bitməz, tükənməz. Bir dənə mən hazırlayayım.
bildiğin hasta. Aha! Aha! Ne kadar? Elinde tahta tıktana. Gidirəm un alım, qəşər lavaş pişirəcəm. Lavaş. Ha, sen düzəlmədin da. Eğilmiştim be. Ay, onu demirəm be. Ha. Aki, o boyda milli dadın xəmir məhsullarını qoymuşsan, lavaşlarını qoymuşsan, gecədə xəmir yox ama. Doğrudan? Ha, pəhriz lavaşı. Pəhriz lavaşı? Hmm. Saz lavaşı. Saz lavaşı. Bana bak, dönerci lavaşı. Her çeşitten var kardeş. Get rahat al yi de. Mecbursan xəmir yoğurma. Onda bir de bunları saxla. Hı? Bunları saxla. Mən getdim. Hı? Evet, oxuruq. Ne diyor? Aya varsa. Ha? Elə bin tez-tez boylanıb arkaya bakırsan. Ha ki, korkma sen o kuzunu hiç kim aparmaz. Mənim kuzumu, kini kalıp kuzunun üstünde. Mənim kuzumu kimse apararsa, mənim kameralar çekir. Alabay itim var bu boyda. O adam sen ne ara? Alabay it, it saklısın orada. Kendinin bu yüzündədir, bir belədir. Ama Firuza... Yani onu mey belir, kim onun olsun. Haa, büyüktü. Bir belir. Firuza'nın görürsün ne haber? Haa, hiç ne, onda... Hazırlısın yemeği. Ha, bizim yemeği de pişir. Haşol! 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 Lan onu kim beğeneyim? Sen kim beğeneyim? Niye gülüş? Arda gelsin sen. Bunu benim o alamayın ihtiyaç olan. Ne gülüş? Ne gülüş sen? Sen ne gülüşsün o? Gitmişsin ona. Ay, yok ey o... O alamay ne büyük eşidir, ne küçük eşidir. O... Doğramış değil mi sen alabayın? O alabayın yanına ne işin var? Sen ne işin var alabayın yanında? Sen demedin gel alabayın yanına, gel tendirin yanına, koyunu götür, yerine tavuk koy. Ha, demedin. Ne sen de getir, görüp tendirin dalına, bu boyda alabayın. Ne dedim sen? Ay, ha ki, bu dedi. Kim? Bu dedi. Ben dedim. Sen dedin. Ben ne dedim? Bu dedi ki, bu gel dedi ki. O tendirden şey, kuzunu götür, yerine tavuk koy. Bu dedi ki, yoksa o dedi ki. O dedi ki, bu dedi ki. Hacı bu dedi ki, o dedi ki. Sen dedin de. Geçeksin sen ama. Ücretsiz başlamışsınız. Bu kaşını. Bu şey kazan yani, gelir hiç. Tendirin yandı. Ya, ya ben gitmirəm. Gidiyorum görürüm sen ona neye getirdin seni bucuna koy. Ha yok. Ne getirdin orada sen? Ben gidemem. Koy özün gelip getirin. Ya alabayı. Gidiyorum şimdi tendirin yanına. Görürüm sen oraya neye getirdin seni bucuna koy. O alabayı onda dinam. O salsınlar içeri. O fırlanır tendirin böğründe. Hiç yakınlaşabilmedim mi tendire? Ben alabayı koymuşam oraya. Oraya heçliyim ya. Kamera çekeyim. Yine yakışık tarzım sana. Yok yakışık tarzım. Ha! Usta! Yemeklerimiz demek olar ki, bota-botdadır. Düz biraz hava değişti, külək qalxdı. Ama külək olsa da, boran olsa da, tufan qalsa da biz yemeklerimizi təqdim edəcəyik. Çünkü Biş Düşü izleyenler bu işin, bu yemeğin sonunu gözləyirlər. Gözləyirlər ki, görək kimin yemeği dadlı olacaq. Usta, tabii ki de usta illərin sənətkarları. Usta, mən bunu daha dəqiq eləmək üçün, daha dəqiq bilmək üçün, baxma da biz sizin yeməyindən yeri deyər ki, belə də, sən bizim yeməyimizdən yiyib deyərsən belə də, tam dəqiq olmaq üçün bura bir dostumuzu çağırmışıq ki, həm bir gəlib qəşək mahnı oxusun, həm də ki, yiyib düzgün qiymət versin. Kimdir o? Kimdir? Pərviz Bülbülə! Eşk olsun, eşk olsun, eşk olsun. Neden kezi? Pərviz Bülbülə. Bu ne hengame açmış yine? Bu hengame, bu da Biş Düş meydanıdır kardeş. Biz de bir sene, bilmem, bizden toylarda olmuşuz. Sen maşallah her sahada ha. Elbette ki kardeşim, yani. Bəli, ben aşkım. Bunu alabay elədi, alabay elədi. Alabayla güləşirirdi, bu dedi ki, ben alabayı yıxaram. Sen niye güləşirsən bu ilan? Beni kızıştırdılar. Mənlə? Yox, alabay. Alabay deyil. As, bunları kəsərsən, as. Buna bak, bu da mən. Deməli, bak, bugün kardeşim, biz de yemek pişirmişik. Bəli. Yavar usta da yemek pişirib, ama biz... O siz pişirmişsiniz? Boş, boş. Asma onu, asma.
Ya ver usta. Ya var usta yemeği şimdi pişir. O da pişir. Bunu siz açma. Açma. Sürpriz. Sürpriz. Açma. Kardeşim sen açma. Kaş ile açma. Bakın da. Kardeşim aç. Açma. Kardeşim bakın da görüm ne pişirirsin. Ne var be ya? Bakmal diyor bir. Ha, borç pişiririk, intihası. Borç mu? Boştu ama. Ha? Boştu. Borç ne ha? Narahatın başka şey değil, borç ne? R harfinden eser yoktu, ne olsun? Bu yemeğler gelsin. Ha. Ondan sonra sen tadına bak kardeşim. Aha. Hakkıyla, adaletle. Dinen ki mesela, yağlar ustan yemeği yakışıdı, biz inzimerik. Aha. Biz köhnelerden iyi, şef çirekerik. Ya da bizim yemeği beğenirsin diyorsan, yağlar ustan. Hareket öz üzerinde işte. Mesela mesela. Sözümü sözde kazan kaynayır. Yok. Ahırda, ahırda bilmez, ahırda. Ama ondan kaba Rio kokteylinden baş sponsorumuz Rio kokteylinden içey. Allah razı olsun. Ahvalımız biraz da ağlı olsun. Eğlenceyle verişimizi devam edeyim. Dostuma yoldaşıma dedim ağır eledim. Təbibim var dedi, təbibim var dedi. Təbibə dərdimi getdim sonra izhar elədim. Həbibim var dedi, həbibim var dedi. Mən də dərdlərimi kənara atmışam. Təzədən zərmi dübarə atmışam. Təzədən zərmi dübarə atmışam. Mən də dərdlərimi kənara atmışam. Təzədən zərmi dübarə atmışam. Təzədən zərmi dübarə atmışam. Adam öz bəxtinə taleyinə ki düşman olur. Sonra peşman olur, sonra peşman olur. Elə bir hale düşür, hali perişan olur. Elə peşman olur, elə peşman olur. Mən də dərdlərimi kənara atmışam. Təzədən zərmi dübarə atmışam. Təzədən zərmi dübarə atmışam. Mən də dərdlərimi kənara atmışam. Təzədən zərmi dübarə atmışam. Təzədən zərmi dübarə atmışam. Allah'ın qurduğu dünya nə sənindir nə mənim. Nə sənindir nə mənim, nə sənindir nə mənim. Buna şəkk eyləmə əsla nə sənindir nə mənim. Nə sənindir nə mənim, nə sənindir nə mənim. Sən də dərdlərini kənara at qınam. Təzədən zərni dübarə at qınam. Təzədən zərni dübarə at qınam. Mən də dərdlərimi kənara atmışam. Təzədən zərmi dübarə atmışam. Təzədən zərmi dübarə atmışam. Kənara at qınam, təzədən zərni dübarə at qınam. Təzədən zərni dübarə at qınam. Mən də dərdlərimi kənara atmışam. Təzədən zərmi dübarə atmışam. Təzədən zərmi dübarə atmışam. Təzədən zərmi dübarə atmışam. Təzədən zərmi dübarə atmışam. Təzədən zərimi dübarə atmışam. Ha vaxt gəldi çatdı. Yeməklərimizi təqdim eləməyə başlayırıq. Bəli, başlayırıq. Getdik. Bu nədir? Zirin tökülür göydən. Hə, qardaşlar, təndirin ağzını açaq. Baş, baş, baş. Bu nə də, bu nə də. Gör, gör nə gözəl. Sən indi buna fikir verir. Vay, bax, onu bir çıxardım görünmə də bu. Vay, vay, bunun içərisinə bax. Bu nə də, qıf, qırım. Hələ beləsinə bax, ey, bunun. Bunu biz
Qoyruq bax bu qayıtda bura. Bu qayıtda qoyruq bura qəşəng. Quzumuz bu qaydada hazır. Sonra quzumuzu qəşəng turşuluyuruq. Bax, turşuya bax. Hə, buna bax. Bu da bizim turşumuz və hazır. Milli dadın lavaşlarıdır ya. Bir dənə məndir. Ya ver usta. Bir də. Ona bak. Pişirdiyiniz necədir? Bizim pişirdiyiniz. Oycan. Vay vay. Bak. Bak öğren. Qaç qaşıq gətir. Qaç qaşıq. Mən qoy bir dənə baxım. Mən dayana bilmirəm. Bir dənə o bizim milli dadımızın lavaşının bu qızarmış hissəsi yoxdur. Baba. Bu qızarmış hissəsi. Onunla bir dənə bu quzumuzun quzumuzun. Mən olar elə. Mən də milli daddan bir dənə götürüm. Nə bayım? Bir dənə. Bəcə borcumuzu da təqdim eləyəm. Tərviz qiymət necə? Açığı mən bu yeməkdən sonra risk elə bilərəm o qazanı açmağa. Burada. Ya çok götürdünüz. Mənə bax. Yox, yaxşı da. Yaxşı deyəndə ki, məncə əladır. Yaxşı nədir? Bu əladır. Deyəm, mən gəlmişəm, ha, dadına baxmağa. Mən çağırıblar, göz dadına bax. Burdan, dadına bax. Mən dadına adına baxıram. Milli dad, Rio, quzu, quzumuzun. Deyəm da. Ah, buna da, bu necə bir şey. Nə var usta? Yeməyə söhbət yoxdur, yeməyə söhbət. Allah, bax, uşaqların ürəyə getdi adından. Bu da? Nə var, bəlkə biz qaçaq, yavaş-yavaş çay gedək. Biz asaq borcu görək. İndi bizim yeməyə bir baxaq, yeməyə. Yemək burada deyir qardaş, bu nədir? Bir dənə boş pişim. Bu nədir, yemək deyir buna. Bir dənə boş pişim. Yemək burada. Yeməkdən sonra o getməyəcək. Ne? Ben sana söz diyorum. Görüp. Hadi. Perviz boş ne boş? Kıpkırmızı boş. Perviz. Buyur. Bu sensin. Hadi.
Meyhana deməkdir ha. Bu aha, əsl aşbaz sənətidir. Baxım. Hə. Buyurun. Qıp qırmızı. Qorşumuz gəlir. Turşu nə hoşdur. Ne bir? Alo turşu nə hoşdur. Qazan qaynayırdı yani. Marma. Sen bu şorabadır, kelam şorabı. Yok, bu aslında borç olmalıydı. Bu neyse baş verdim. Neyse bunun içinde ne kadar kelam var? Sen kelam turşusu hazırlıyordun. Yani, az olar, biraz da kelam elave edelim. Biraz böyle interesli oldu bu. Sonradan ben kelam döktüm, sen buna yine. Sonradan dedim, dört defa yüledim, satsın. Burası bu rengi de. Bunu apar, beyaz. Kiminle davet etmiştin? Şeyin, alabayla. Bunu apar, oyna yiyin. İçimiz. Ha. Mesela araba... üçümüz, ben tek korkuram, gidi bir yerde. Arabayla hem... Bunu da götür, size kolluk eylesin. He, gel. Arabayla yiyey, bunu arabayla. O be araba daha veli, bana sayın ana, baba, baba. Apar, yavaş yavaş. Kımır kımır. Sen ona parın arabayla siz yiyin, kazanını da koymayacağım kaynamaz. Sen ötesi sokacağım bu kazanı. Bunlar hepsini ben bilirim. Kazanımız batın onu da. Ola, ola. Bir tane kökte atım süsün, karıştırmayacağız. Sağ ol. Olar bir tane, ben sağollaşayım. Gelin de... Bununla da büştüş sona çatdı. Gələn həftə görüşərik. İnanıram ki, yeməklərimizdən razı qaldınız. Və mən təşəkkür edirəm. Sağ ol. Səhər Mehir restoranının rəhbərliyinə. Çox sağ olun bu şəraitə görə. Sağ olun. Bu dəfə alınmadı amma gələn dəfə. Alınmadı, gələn dəfə alınacaq əslində. Yavər üstə çox sağ olun. Mən nə bir şey yox idi, bunu nə qədim şey. Gəl, gəl, gəl. Kələm turşusu qoyum, ona deyir, mən boş pişmişəm. Açığı deyim ki, o qazana girmək mənə xoş idi. Onsuz da mən həmən gün yaxalanmalıydım, elə girdim, qazanda da qəşən yaxalandım. Məni bir dənə o təcrübləndirir ki, o pişirdiyim borş niyə kələm turşusuna döndü, o bilmədi. Mən nə vurdum, nə vurmadım, interesli belə, dadı da bitər idi. Amma belə turşu kimi dadlı idi, hə. Məni yandıran olmadı, məni yandıran bilirsiniz nə oldu? Veriş qutaranda mən hiss elədim ki, Yavar usta bu məsələni unudub. Başı qarışdı Pərviz bülbülə, məsələni unudub. Birdən-birə Firuz qaydasan ki, ay Yavar usta, bəs bizi qazana salmayacaqsan? Yavar usta da bu sözü tutdu, dedi ki, sənə halal olsun Firuz. Səni bıraxıram, çıx get. Amma sənin yanındakini qaynadacam. İnandırım, məni 30 dərəcəli suda yarım saat saxladılar. Nəysə, ev yoxdur. O ki, qaldı borşa. Düzdür, borş kələm turşusu kimi çox dadlı idi. Borş kimi belə də. Hələ də bədənimdə istilik qalır. Sponsor Rio kokteylləri, sponsorlar Oba Marketlər şəbəkəsi, Milli Dad xəmir məhsulları, Biş Düşü təqdim etdi.